sırf oyunda deyəlim ki, uşaqlar səfərdəki məğlubiyyət artıq futbolsa birindən atacaqlar var. Sırf olaraq burada bir də nəzərimə diqqətim çəkən o ki, Rubanqov həmişə birinci oyundan sonra zahab oyunda daha çox yaxşı analiz edir və ilk oyundakı məğlubiyyətlərini əvəzən çıxabilir. Sizcə bu dəfə də eyni şey baş verəcək, tamam təqli bir Qarabağ görə biləcək, yoxsa bayaq yenə imkan verməyəcək sizcə? Yəni, bugün, belə deyək, güc olaraq, əlbəttə ki, bugün Bayern çox yuxarıdadır. Daha həm çempionat olaraq, həm bugünkü onların heyəti, ümumiyyətlə klub olaraq belə çox ciddi adımlar son ildə və bugün də onun nəticəsini görürlər. Amma biz də həm də istəmişik ki, belə rəqiblərə qarşı yaxşı oyun göstərmək, yaxşı mübarizə aparmaq. Və bizim də buna şansımız var. Bakıda doğma stadionumuzda, oradakı işlərimiz önündə oradakı oyunu daha yaxşı oynayan burada. Bunun üçün biz də bir çalışırıq. Bu ay nə dərəcədə hazır olacaq bu oyuna. Mən də hələ bildirmişəm ki, ümumiyyətcə, ünsünün komandaları heç bir oyunda onların rahat çıxma vaxtını da görməmişəm. İstənilən oyunda hətta nəticəni təmin etsinlər, çəkmək olsunlar və yaxud qruptan çıxsınlar, onları tam ciddi yaxşılaşsın onlara. Və belə bizi ciddi oyun gözləyir və çox istəyirik ki, bu rəqibə qarşı başda daha aktiv, daha yaxşı oyun göstərməyə. Nə qədər bizə almaca, bir də dediyiniz kimi, rəqib nə qədər buna imkan verəcək, onu nəzər alacaq. Amma hər qədərdə inanıram futbolçularıma ki, oradakı oyundan daha yaxşı oyun göstərəcək.